Azərbaycanın Rusiya ilə dövlət sərhəddində yerləşən Samur gömrük sərhəd buraxılış məntəqəsində yüzlərlə yük maşını qalıb. Maşınların içində olan mallar isə məhv olmaq üzrədir. Həm Gürcüstandan, həm də İrandan gələn, həm də Azərbaycandan Rusiyaya yük aparan nəqliyyat vasitələri sərhəddi keçmək üçün günlərdir növbə gözləyir. Müxtəlif yüklərlə dolu maşınların sürücüləri sərhəddə gözləyərkən mallarının xarab olmasından narahatdırlar. Sürücülər bildirir ki, Azərbaycan sərhəddindən rahat keçirlər, lakin problem Rusiya tərəfdədir. Azərbaycan tərəfində çox gözəldir, bir tez aformut edirlər. Amma Rus tərəfi qapıdan çıxınca 10 saatda mən keçmişəm o bir sürücə. 3 kilometr yolu. Rus tərəfə keçəndə 36 saat, 40 saat vaxt verilir ki, bu mal geçsin, çatsın. Üç qanı burada itirəndən sonra o mal geri ora keyfiyyəti çıxmır. Problemlə bağlı Şimal Ərazi Baş Gömrük İdarəsinin rəisi Pərviz Rəhimov müsahibəsində bildirdi ki, bu məsələ yaxın günlərdə həllini tapacaq. Mövsümlə əlaqədar bizim meyvə tərəvəz ixracının çoxalması, İrandan gələn tranzit maşınlarının artması ilə əlaqədardır və eyni zamanda bugünkü günlərdə Gürcüstandan Rusiyaya gedən maşınların əksər hissəsi orada olan vəziyyətlə əlaqədar Azərbaycandan tranzit vasitəsilə çıxırlar. Və bunlar da bilirsiniz, maşınların çoxalıb gəlməsi bizdə sıxlığın yaranmasına səbəb olub. Sıxlıq deyəndə ki, bu dəqiqə siz gördüyünüz orada 200-220 maşın, bəlkə də 300-ə qədər maşın var. O da hər gün buraxılan eyni maşınların sayıdır. Gələn maşınlar ən uzağı bir sutka qalır, bir sutkan ərzində keçid təmin olunur. Problemlə bağlı o da bildirilir ki, mövsümlə əlaqədar yük daşımalar çoxalıb. Rusiya tərəfi nə qədər maşın buraxa bilirsə, Azərbaycan tərəfdən də o qədər nəqliyyat vasitəsi yola salınır. Qeyd olunur ki, Rusiya tərəfində tikinti işlərinin aparılması da buna təsir edir. Buna baxmayaraq gün ərzində 200-220 maşın Rusiya tərəfə yola salınır. Samur gömrük sərhəd buraxılışı məntəqəsindən Əlövsət Sadıq bu gün informasiya proqramı üçün.